Dövlət Gömrük Komitəsi ərazi və ixtisaslaşmış gömrük idarələrində yaranan vakant yerlər üçün xidmətə qəbulla bağlı müsabiqə keçirib. Bugün müsabiqənin test imtihanı mərhələsi baş tutub. İştirak üçün 2420 nəfər müraciət edib. Onlardan 1909-u imtihana qatılıb. İştirakçılardan 651-i qadındır. Nəticələrin sabah elan edilməsi nəzərdə tutulur. Müsabiqənin hər iki mərhələsindən, yəni test imtihanı və müsabiqə mərhələsindən keçən namizədlər müsabiqədən uğur əldə edir. Amma ola bilər ki, vakant vəzifələrin sayına uyğun olaraq təyinatların aparılmasında bütün namizədlərin təyinatı mümkün olmasın. Bu halda həmin namizədlər 2 il müddətində Kömrük Komitəsində ehtiyat kadrlar siyasına daxil ediləcəkdir və həmin 2 il müddət ərzində ehtiyat kadrlar siyasına daxil edilmiş şəxslərin vakant vəzifələrə, yaranmış vakant vəzifələrə təyinatı aparılacaqdır. Və bununla da həmin şəxslərin də potensialından səmərəli istifadə olunması təmin olunacaqdır.